Texnologiya inanılmaz sürətlə inkişaf etməyə davam etsə də, süni intellektin imkanlarının hədləri yaxşı məlum deyil. Bir istifadəçi mərhum anası ilə süni intellektdən istifadə edərək əlaqə saxlasa da, nəticələr onun gözlədiyi kimi olmayıb. Texnologiya ilə inkişaf edən süni intellekt bəzi hallarda zərərli deepfakes, yəni süni intellektin əsaslanan görüntü və ya sintezi texnikası ilə görüntü yaratmaq üçün istifadə olunur. Bu inkişaf etmiş süni intellekt şübhəsiz ki, müəyyən zərərlərə səbəb olsa da, bir qadın anasını itirmək ağrısının öhdəsindən gəlmək üçün texnologiyadan istifadə edib. 2018-ci ildə anasını itirən qadın onunla son dəfə söhbət etmək üçün ölüləri simulyasiya edə bilən süni intellekt proqramı ilə əlaqə saxlayıb. Süni intellektdən istifadə etmək üçün istifadəçilər mərhum haqqında anket doldurublar. Bu proqram onlar haqqında məlumatları məcmua şəklində toplayaraq şəxsin söylədiyi statları özündə ehtiva edir. Anası ilə söhbətdən qorxulu nəticələr aldığını deyən qadın süni intellektin anası kimi onunla söhbət etdiyini bildirib. Bu proqram ayda $10 ödənişlə satılır.